Gəncədə yaşayan İmaşovlar ailəsində 6 illik övlad həsrətindən sonra üçəm dünya gəlib. Əlbəttə ki, bu gözəl xəbərdir, amma məsələnin digər tərəfi var. Ailə başçısı, əslən Zəngilan rayonundan məcburi köçkün olan Seymur İmaşov deyir ki, maddi imkansızlığa görə sevinclərini tam yaşaya bilmirlər. Ailə kömək üçün bir neçə quruma müraciət etsə də səslərinə səs verən yoxdur. Seymur İmaşov 2017-ci ildə ailə qursa da, övladları Hüseyin, Tuncay və Yusif bu ilin iyul ayında dünyaya gəlib. İndi ailənin övlad həsrətinə son qoyulsa da, qayğıları xeyli artıb. Ailədə isə yalnız Seymur İmaşov işləyir. Bu səbəbdən ailə iyul ayında Dövlət Sosial Müdafiə Fonduna ünvanlı sosial yardım almaq üçün müraciət edib. Lakin onlara rədd cavabı gəlib. Ailədə bir dənə özüm işləyirəm, yoldaşım işləmir. İki dəfə müraciət eləmişəm, ikisində də rədd cavab gəlib. İki torpaq vardı xanımın adından. Ailənin rədd cavabı almasına səbəb üçəmlərin anası Tünzalə İmaşovanın adına ata yurdu Gədəbəydə torpaq payı olmasıdır. Lakin artıq həmin torpaq sahəsini Tünzalə İmaşova sentyabrda atasına bağışlayıb. Amma yenə də onların müraciətinə müsbət cavab verilməyib. Uşaqlarım 6 aylıqdır. İndi ana südü yemirlər, hökumət yeməyi yeyirlər. Onu da çatırıb ala bilmirik. Onun qoruması verirəm, kartof pürəsi verirəm. Məsələ ilə bağlı DSMF-nin İctimaiyyətlə Əlaqələr Departamentinin müdiri Rəşad Mehdili bildirdi ki, İmaşov Seymur Ərşadoğlu ünvanlı sosial yardımla bağlı elektron sistemə oktyabr və noyabr ayında müraciət edib. Amma müraciətdə İmaşova Tünzalə İmran qızının adına torpaq olması barədə məlumat qeyd edilməyib. Bu səbəbdən ailənin hər iki müraciətinə imtina verilib. Bundan sonra ailə 14 dekabr 2023-cü il tarixində elektron sistemə yenidən müraciət etsə də, sənədi bugünə qədər hələ də təsdiqlənməyib. Təmsilçiyə şəxsi kabinetinə daxil olaraq məlumatların düzgünlüyünü yoxladıqdan sonra müraciətini təsdiqləməsi tövsiyə olunur. Müraciət təsdiqləndikdən sonra sözü gedən şəxsin ünvanlı sosial yardımla bağlı hüququna yenidən baxılacaq. Mədinə Niknəcat, Sənan Bəhrəmli, Rüfət Bayramov, ATV Xəbər, Gəncə.